Mən yenə də sizin aparata, prezident adına, sizin şəxsi saytınıza dəfələrlə müraciət edirəm. Sizin aparatda məhdubu qəbul etmirlər. Deyirlər ki, prezidentin saytında problem yaranıb. Necə yəni, bu prezidentin saytını bu dövlət əgər düzəldə bilmirsə 3 aya, 4 aya, onda hansı prezident administrasiyasından, hansı prezident aparatından, hansı qanunla, hansı qanunçuluqdan, hansı dövlətçilikdən danışmaq olar? Rüstəm Dəmirov dövlət qurumlarında qarşılaşdığı bürokratik əngəllərdən şikayətçidir. Onun sözlərinə görə, 2005-ci ildən bugünə qədər məhkəmə dövlət qurumlarının tərəfini tutaraq onun əleyhinə qərarlar verir. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Dəmirov Rüstəm Həsənoğlu, cənab prezident, sizə səslənirəm. Mən dəfələrlə müraciət eləmişəm, 15 ildir məhkəmə qərarları icra olunmur. Və sizin qohumunuz Ədliyyə Naziri Fikrət Məmmədov, o cümlələr icraçılar baş idarəsinin rəisi Nürəddin Mustafayev, indiyə qədər Kərəm Həsənovun qərarlarını icra edib, qeyri-qanunlu qərarlarını. Mən 2005-ci ildən bu günə bütün məhkəmə qərarlarını unutmağıma baxmayaraq, məhkəmə qərarları icra olunmur və icra etməkdə Ədliyyə Naziri, o cümlə Ədliyyə Nazirinin icraçılar baş idarəsi, Xətai rayon icraçılar şöbəsi icra etməkdə imtina edir, qərəzli şəkildə imtina edir. Mən belə başa düşürəm ki, indiyə kimi Kərəm Həsənovları nə iləsə maraqlandırırdı ki, bu məhkəmə qərarlarını icra etmirdilər. Sizin məlum fərmanınızdan sonra Əmlak Komitəsi ləğv edildi, İqtisadi İnkişaf Nazirliyinə verildi, İqtisadiyyat Nazirliyi yarandı və ora verildi. Mən yenə də sizin aparata, prezident adına, sizin şəxsi saytınıza dəfələrlə müraciət edirəm, sizin aparatda məhdubu qəbul etmirlər. Deyirlər ki, prezidentin saytında problem yaranıb. Necə yəni, bu prezidentin saytını bu dövlət əgər düzəldə bilmirsə 3 aya, 4 aya, onda hansı prezident administrasiyasından, hansı prezident aparatından, hansı qanunla, hansı qanunçuluqdan, hansı dövlətçilikdən danışmaq olar? Bu sizin aparat rəhbərləri, aparatın işçiləri, bu Azərbaycan xalqını, Azərbaycan dövlətini aparıb köhnə devrə, Komünist Partiyasından da pis devrə aparıb qaytarıb. Bu nə qanuna sığır, nə qaydaya sığır, nə insana sığır, nə insaniyyətliyə sığır. Bu nə deməkdir? Sizin bu aparatda niyə bir cadı yaranmır, bir qanun qayda yaranmır?